Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. Mən Master nömrə 1 tədris mərkəzinin ingilis dili müəlliməsi Mehdizadə Xədicə. Bugün sizinlə 1 may tarixində Master nömrə 1 tədris mərkəzi tərəfindən təşkil olunmuş ümumi sınavın ingilis dili sualları üzrə izahı ilə tanış olacağıq. Öncəliklə, təbii ki, listening tapşırığından başlayaq. Əvvəlcə listeningimizi dinləyək. Good morning, everyone. On today's show, we've got Chris Benson with us, the author of No More 9-to-5, the new best-selling book about work-life balance in the current working world. Good morning, Chris. Thanks for coming. Thanks for having me, Anna. So, Chris, tell us about your book and how the concept of a work-life balance has been changing. Well, in the more traditional workplaces, people's working lives and their private lives are, or were, clearly divided. People often work from 9 in the morning until 5 or 6 in the evening. People sometimes stay late in the office and work in the evenings. This is called working overtime. Okay, and what else? Well, in these environments, it isn't common for people to work at the weekend or while they're on holiday. They can clearly separate their working lives and their private lives. And the evenings, weekends, and holidays are free to focus on non-work areas of life, such as hobbies, interests, sports, spending time with the family and friend, and so on. It's important and healthy not to spend all your time just working, right? Right. So what has changed? How are things different now? Well, for a start, most people can now access their work emails from their mobile phones, so they are more likely to quickly reply to an important mail in the evening or at the weekend. The same goes for laptops. It's easier to access your work in the evenings from home or even from your hotel when you're on holiday. That doesn't sound like much of a work-life balance. Sounds like all work. Exactly. Listeningimizle tanış olduq. İndi isə suallara keçid alaq. What is the passage mainly about? Mətn nə haqqındaydı? Bizim mətnimiz work-life balance, yəni iş həyatı ilə şəxsi həyat balansı haqqındaydı və ona görə də biz B bəndini burada seçməliyik. Holidays, xeyr. Təkcə bayramlardan danışmırdı. Ola bilər söhbət bayramlardan gedib orada. Amma bu o demək deyil ki, mətin hamısı bayramlarla bağlıdır. Ona görə A səhvdir. C bəndində the advantages of technology, texnologiyanın avantajları, xeyr. Əslində, bir növ texnologiyanın insan həyatına olan təsirlərindən danışmışdı, mənfi təsirlərindən. D. Weekend activities. Weekend activities deyil. Həftə sonu aktivitələrdən danışmamışdır. Adı keçə bilər, amma danışmayayım. Healthy life. Healthy life o deməkdir ki, sağlam həyat. Xeyr, tam olaraq bunun haqqında da deyildi mətimiz. Cavab ona görə B bəndi olacaq. İkinci suala keçid alaq. Choose the correct statement according to the passage. Aha, düzgünləri seçin. Baxa. Birincidə, Chris Stevenson has written a new book. Bəli, yeni bir kitab yazıb, No More 9-to-5, daha 9-dan 5-ə qədər iş olmasın bu günlə bağlı. Ona görə bir düzdür. He's totally against working in capitalism. Tamamilə deyir, işləməyə qarşıdır. Xeyr, o tamamilə işləməyə qarşı deyil. Yəni, o sadəcə qədərində işləmək istəyir. Ona görə ikinci düz deyil. Üçüncü də, it's important and healthy to spend all your time just for your career. Deyir ki, çox vacibdir və sağlamlıqdır ki, ancaq sən kariyerava fokuslanasan. Xeyr. Burada deyir ki, sən kariyerandan şəxsi həyatını balanslaşdırmalısan. Ona görə üçüncüsü düzgün deyil. Dördüncüdə, he claims that technology makes us tired on holidays. Deyir ki, iddia edir ki, texnologiya bizim daha çox yorur bayramlarda. Təbii ki, çünki hər kəs sənin əlaqə saxlamağa çalışır, danışmağa çalışır və bu da sənin bayramlarda fikrinin yayılmağına, işlə məşğul olmağa səbəb olur. 1-4 A bənd. Keçid alaq 3-cü sualın. Which question has no answer?
No answer, yani Hansen'ın cevabı passage'de yoktu. Gittik. What does overtime mean? Overtime ne demekti? Overtime iş vaktinden ilave işte kalmak demekti ve bunun yani açıklaması var idi. B bendinde are people's working and private life separated? İşle şahsi hayat ayrılıp insanlardan belli orada değilmişti ki belli ayrılıp. Yani insanlar iki hayatı ayrı ayrı yaşıyor. C. What things are non-work areas of life? Hansı meseleler hayatın işten kenar olan hisselerde orada yazılmıştı. Hobbies, holidays bunlar non-work areas. D. What hobbies help us to relieve our stress? Hansı hobiler bizim stresimizi azaltır? Konkret olarak o hobinin adı yazılmamıştı. Yani bu hobiler stresimizin azalmasına kömək edir. O barədə məlumat yox idi. Ona görə də biz götürəcəyik D bəndi. E bəndi, has anything changed about our free time? Bizim free time'ımızla bağlı nəyisə dəyişibmi? Bəli, dəyişib. Çünki texnologiya bizi daima online edir. Ona görə də biz işləmək məcburiyyətində qalırıq. Dördüncü sual. Choose the correct variant. What activities does he not mention? Aha, bu aşağıda deyir sadalananlardan. Aşağıdakı bəzi maddələr sadalanıb. Onlardan hansı passage-də yox idi? Hobbies var idi. Hobbies haqqında danışılmışdı. Interests, maraqlar, bəli. C. Play a musical instrument. Xeyr, musical instrument danışılmamışdı. D. Spending time with the family. Bəli, danışıldı. Sports, idman növləri. Bəli, danışılmışdı. Beşinci sual. People are more likely to quickly reply to an urgent email in the evening or at the weekend because... İnsanlar deyir ki, reply. O dəqiqə cavab verməyə çalışır. Təcili maillər axşamlar yoxsa, və yaxud da həftə sonları. Çünki yəni çox asandır. It's easier to access your work. Çünki bu cavab vermək, bu üsul sənin işi və ulaşmağın daha asanlaşır indiki dövrdə. Ona görə A bəndini götürəcəyik. B bəndində bosses are very strict. O barədə yazılmamışdı. Müdürlər çox ciddidir, belə yazılmayıb. C bəndində customer satisfaction is the first thing. Müştəri məmnuniyyəti birincidir. Xeyr, bu barədə məlumat yox idi. D bəndində it's written under agreement with their company. Sənin deyil müqabiləndə bu yazılıb. Xeyr, müqabilədə biz elə şey imzalandırıq ki, hə, həmişə cavab verəcəyik. E, they can forget to answer later. Çünki onlar deyil sonradan unuda bilərlər cavab verməyi. Xeyr, bu da deyilməmişdir. Ona görə cavabımız olacaq 5-də A, yəni A bəndi. Qapalı test tapşırıqlarına keçid alaq. 6-cı sual. Complete the sentence. Ask Dünyamin. Dünyamindən. Deməli, what did happen? When? Dünyamindən soruş. Bu tipli cümlələrdə biz bilməliyik ki, baş cümlə ask Dünyamin. Budaq cümlə isə bağlayıcı sözdən sonraki hissədir. Bağlayıcı sözdən sonraki hissədə mübtəda plus xəbər ardıcılığı pozulmamalıdır. Yəni, budaq cümlədə. A bəndində isə gördüyünüz kimi did önə keçib və bununla pozulub. What happened olmalıydı? Didə ehtiyacımız yox idi. Sonra, 2-də, when he has participated. Biz bilirik ki, when-lə bitmiş zaman, yəni has üstə gəl, have üstə gəl və 3 istifadə olunmur. C bəndində, if he now his score, if he knows. Axı, bu üçüncü şəxsin təkidir. Biz now yaza bilmərik. D, if he did deməz, o riyaziyyatı edibmi? Baxmayaraq ki, bu keçmiş zamandır. Problemi yoxdur. Dünyamın nə soruş? O riyaziyyatı edibmi? Yəni, burada uzlaşma var. Pozulma söhbəti yoxdur. Ona görə D bəndi. E bəndində if is it difficult, it is difficult. Yəni, mübtəda plus xəbər. Ona görə E bəndində silirik. 7-ci sual. Choose the correct prepositions. Aha. Bu sual söz önlərə həsr olunmuş sualdır. Are you going bus? Əgər hansısa bir transportla yol gedirsinizsə, by ən çox işlənəndir. Amma sən fikir verməlisən ki, burada
basın karşısında artikel olmasın, təyin edici olmasın. Gördüyümüz kimi təyin edici yoxdur. Deməli, birbaşa olaraq bu işlətməliyik. İkinci də, baxaq. No, we are going, biz gedəcəyik ağanın maşınında. Ağanın maşını, artıq maşını təyin edib. Kimin maşını? Ağanın maşını, düzdürmü? Ona görə biz bu işlədə bilmərik. Ona görə biz burada işlədəcəyik in ağaz car. Yenə deyirəm, by car yazmaq olardı, amma ağaya görə bu mümkün deyil. Onu da yaza bilmirik, çünki maşın kiçik nəqliyyat vasitəsidir. Böyük deyil. Böyükdə onuydu, kiçikdə in the car. Cavabımız olacaq 7-də D bəndi. Düzgün cavab olacaq. 8-ci sual. Make up a story. Story-mizi nə ilə başlaya bilərik? Burada much of them. Ümumiyyətlə, them-lə, yəni, belə deyək, yəni, them-in biz nə olduğunu bilmir yaxı. Hekayə belə başlaya bilməz. Ən asan yolla A-la Y-ni bu şəkildə çıxa bilərdiniz. Sonra, 4-lə başlasa, poultry and from concern in the country, now the all the big cities. 4 ola bilər. Their cattle, but their yenə də bilmirik. Yəni, ən məntiqisi 3-nə. American agriculture produces more food products than any other capitalist country. 3. Cavabımız D bəndidir. 3. Nə deyir? Amerikan, deməli, agrosektoru ərzaq məhsullarını digər kapitalist ölkələrdən daha çox istehsal edir. Daha sonra 1. Onların əksəriyyəti ixrac olunur. Sonra 2. Middle West, Orta Qərbdə daha çox is grain, much grain is grown. Aha, deməlidir ki, Orta Şərqdə, üzr istəyirəm, Orta Qərbdə taxıl, deməli, yetişdirilir. Sonra 5. Fresh fruit and vegetables come all the year round from the southern regions. Aha, daha çox cənub regionundan təzə meyvə və tərəvəzlər gəlir, xüsusilə Florida, Kaliforniyanın Floridasından və cənub-qərbi ştatlardan. Sonra 4. Poultry farming and vegetable growing are concentrated in the countryside near all the big cities. Poultry, yəni quşçuluğu və vegetable growing, aha, tərəvəz yetişdirilməsi daha çox countryside bölgələrdədir. Yəni, böyük şəhərlərin yaxınlığında bir hissələrdədir. 6. The highlands in the west of the country are famous for their cattle farm. Aha, deməli, qərbin dir uzgar bölgələri daha çox cattle farming, yəni cattle malqara fəaliyyəti ilə məşğuldur. Ona görə cavabımız olacaq 8-də D bəndi. 9-cu sual. Düzgün conjunction-ı seç. Baxa, hava istiydi. Və biz istidən əziyyət çəkmədik. Məntiqsiz cümlədir. Yəni, hava istəyirsə, sən istidən əziyyət çəkməlisin. Düzdür? Çəkməmsənsə, deməli, belə olmalıdır. Baxmayaraq ki, hava istəyirdi, biz əziyyət çəkmədik. Olzu. Ya si, ya da a. Bunlardan biri olacaq. Əziyyət çəkmədik, çünki biz dənizə yaxın qalırdıq. As, because, since. Bunların üçü də çünki mənası var. İşlədə bilərik. Ona görə biz seyni silirik. Cavabımız olacaq A, bəndim. Bunun üçün. Leyla her new red jacket only once since. Aha, burada since var. Since-in burada bəri mənası istifadə olunur. Deyir ki, Leyla jaketi alandan bəri ancaq bir dəfə giyinib. Since-də uzlaşma hansı şəkildədir? Yadda saxlamalısınız ki, since-in, yəni since-dən gələn, since-dən sonraki hissə olmalıdır past simple-da. Past simple. Since-dən əvvəlki hissə isə, ya present perfect, yəni have, has, plus, participle to, ya da o da yoxdursa cavablarda ola bilər, have, has, been, bir də ing, plus ing, sorry, plus ing, aha, gələr, illər,
Aydındır. İndi baxırıq ki, bu cavablardan hansı bizim formulumuza uyğundur? Təbii ki, B bəndi uyğundur. Ki, bayın keçmiş zamanı bought, has worn, geyindi. Bir dəfə geyindi. 11-ci sual. Choose the correct interrogative sentence. Düzgün interrogative sentence-i tapın. Getdik. Whom did he observe? Bu sual, artıq bu cavabı biz silirik. Çünki did də keçmişdə, observe də keçmişdə, observe olmalıydı. This is. B bəndində whom he observed. Bunun didi hardadır, köməkçi feili hardadır, yoxdur. Ona görə bu da səhvdir. Bu hissədə olmalıydı. C. Who didn't observe? Him at the meeting. Əslən, biz demişik ki, who-dan sonra çox vaxt did işləmir, çünki who mübtədanı axıl xarakteriz edir. Amma burada vəziyyət başqadır. Cümlənin içərisində didn't olub, ona görə. Məsələn, deyirsən ki, I didn't observe him. Buna biz sualı verəndə məcbur oluruq ki, didn't işlədək. Yəni, deyirik ki, who didn't observe? Yox, əgər didn't olmasaydı, yəni yazsaydıq ki, I observed him, o zaman bəli. Yəni, o zaman biz did işlətməyə ehtiyacımız yox idi. Məsələn, yazardıq ki, who observed him. Bu qədər bitdi. Onda cavabımız edə C bəndə olur. Yəni, belə bir ehtimal var. D bəndində hər şey yaxşıdır. Sadəcə olaraq bilməliyik ki, indiki zamanda observe yaza bilmərik. Who observes? Kim müşahidə eləyir onu? Who-da sonra gələn xəbər. Əgər indiki zamandadırsa, üçüncü şəxsin təkində olmalıdır. Kim? Who artıq təkdir. E bəndində who have observed? Yenə eyni məsələ. Have yox, has observed. Aydındır. Ona görə cavabımız olur C bəndi. 12-ci sual. Choose the correct negative sentence. Aha, çox gözəl. Negativi deyir seçin, düzgün negativi. Getdik. The team in the hall neither walked or talked to each other. Okay, neither or yox. Neither nor doğrudur. Neither nor ifadəsi. Neither nor və yaxud da. Burada en olmalıydı. İkinci, both of us are not sure of the time of his arrival. Both of'la. İnkar cümlə olmuş. See, not only you, but also I have hardships with English. Okay, not only you, but also. Yəni, bu zaman not only, but also da, biz deyəmək ki, not only, but also inkardır. Not only, but also inkar deyil. Səhv eləmirəmsə, testdə difficulties düzəldilib bu. Yəni, fərqi yoxdur. Burada əsas məsələ onsuz da not only, but also-dur. Bunlar o deməkdir ki, mən not only but also işlədim. Mən burada not var, inkardır. Yox. Həmçinin sən, nəinki sən, həmçinin mənim problemim var. Dördüncü, unless you are not hungry, unless, not. Unless özü inkar bildirir. Sən acımasan, mən sənə səhər yeməyi eləməyəcəm. Acımasan, you are hungry. Burada are not yox, are olmalıydı. Çünki unless özü if not deməkdir. Bunu yadda saxlayın ki, vəziyyət belədir. Unless-lə inkar işləmir, çünki unless sözü inkardır. Və axırıncı, there are hardly any signs on the map. Bildiyiniz kimi, hardly inkar yaradır. Hardly inkar yaratdığı üçün any məcbur olub işlədir və problem yoxdur. Hardly özü inkardır. Ona görə də sualımız, yəni bu cümləmiz inkardır. 13-cü sual. I felt really frightened. Mən həqiqətən qorxdum. Logic burada ifadəsi görürsünüzsə, məntiqi ifadə görürsünüzsə, siz mütləq bu cümləni tərcümə edəmsiniz. Mən həqiqətən qorxdum. Kimsə mənim üstümə ən yüksək tonla qışqırmışdı. Shout at. Ona görə də A bəndi. B bəndi deyir ki, kimsə mənə söz vermişdi 3 günlük səyahət. Tətil, nə əlaqəsi var? Olmaz. C bəndində demişdi ki, kimsə məni tərifləmişdi. D-də deyir ki, kimsə məni sakitləşdirməyə, təsəlli verməyə çalışmışdı. E bəndində deyir ki, kimsə məni çox isti bir şəkildə salamlamışdı. Amma heç biri deyil cavabımız A bəndində. 14-cü sualda deyir ki, choose the wrong pair of
Aha, sizden antonimler istəyir. Amma səhv antonimləri, düzgünləri yox. Precise dəqiqdir. Inaccurate o da o dəqiq olmayan deməkdir. Amma antonimdirlər. Deməli, bunu çıxırıq. Bizdən antonim olmayan istəyir. Rise, qalxmaq, fall, düşmək. Antonimdir. Deməli, cavab bu deyil. Delay, postpone. Delay və postpone ikisi də gecikdirməkdir. Təxirə salmaq, gecikdirmək. Bunlar da sinonimdir. Və sinonimdilərsə, deməli, cavab budur. D bəndində depart, arrive. Çıxma, qayıtma. Təbii ki, antonimdir. E bəndində preserve, damage. Qoruma, ziyan vurma. Antonimdir və ona görə cavab bu deyil. 15-ci sual. Complete the sentence. Cümləni tamamlayın. Getdik. Nobody's been dispatching such letters before. Çox yaxşı. Deməli, çox diqqətli olaq. Biz burada baxaq ki, 15-də. Bizim cümləmiz necədir? İnkardır mı, təsdiqdir mi? Əvvəlcə ona bax. Baxıram cümləyə, görəm ki, nobody var və bu nobody bizim cümləmizi inkara salır. Ona görə də soul olan ifadəni çıxırıq. Çünki soul təsdiqdə işlənirdi. Çıxdı, qaldı 4 variant. Sonra burada öz variant daxilində i bəndində çıxırıq. Çünki as sadəcə inkar cümlənin axırında işlənir. Bu cümlədə has as artıq təsdiqdir, bu olmaz. Qalırıq a, s, d arasında. Biz bilməliyik ki, artıq burada bizim köməkçi feilimiz is-dir mi, has-dir mi? Biz də bilirik ki, present perfect continuous-un quruluşu necədir? Has been plus ing. Deməli, bu present perfect continuous zamanıdır. Ona görə də biz D bəndini götürürük. Çünki is qoya bilməliyik, çünki bu is deyil. Has been-dir. Read the passage and answer the questions. Getdik. Mən oxumaq istəmirəm mətnini. İstəyirəm birbaşa elə tərcüməsini sizə verib. Burada qələm vasitəsilə izləyə bilərsiniz. Deyir ki, Yaponiyaya səyahət çox maraqlı bir eksperiment ola bilər. Yapon nədir? Deməli, traditional, ənənəvi və yaxud da modern culture-nin mədəniyyətin qarşılığıdır. Yəni, hər ikisi var. Bu, bəzən deyir, çox qarşı ola bilər yeni ziyarət edənlər üçün. Amma, it looks quite western, Japanese still many words. Aha. Kifayət qədər qərbə uyğunlaşıb, amma yenə də bəzi oriental deməli, məsələlər hələ də onda qalıb. Yəni, yerli xüsusiyyətlər. Sən əgər hansısa bir evə daxil olursansa, mütləq ayaqqabılarını çıxartmalısan. Bəzən, deməli, ev sahibi səni tərliklərlə təchiz edir. Yəni, sənə tərliklər təklif edir. If he doesn't, əgər istəmirsənsə, yəni tərlik geyilmək, o zaman corablarınla evdə gəzməlisən. Həmçinin, visitors should also explain more tradition. Əgər çox daha ənənəvi, lokal yerlərə gedirsənsə, mütləq diz çöküb, döşəmədə yemək yeməlisən, yastıqlarla birlikdə, yəni yastıqların üzərində diz çöküb, stol arxasında oturmalısan, yer süfrəsi kimi, belə deyim. It's one of the good ideas to eat with chopsticks. Bir chopsticklərlə yemək, yəni çubuqlarla yemək də yaxşı bir ideyadır, amma sən ola bilər onları mənəcə eləyə bilmirsən, idarə eləyə bilmirsən. O zaman özün üçün çəngəl bıçaq istəyə bilərsən. Yaponlar deyir, olduqca nəzakətlidir və olduqca qonaqpərvərdir. Hətta sən asanlıqla deyir, tapa bilərsən ki, bir adam səndən ingilis dilində ünsiyyət qursun. Əgər Yaponiyaya getməyi planlaşdırırsansa, mütləq hava şəraitini nəzərə almalısan. 4 ayrı season olur, yəni mövsüm olur. Yayda daha çox isti və biraz nəmişli olur və beləliklə, əgər sən getmək istəyirsənsə özün yayda, o zaman çox yüngül bir paltar götür, rahat bir paltar götür özünlə. Qışda isə əksinə olduqca soyuq olur, amma bu qədər də pis deyil. Əgər sən buzda sürüşməyi xoşdursansa, xüsusilə yanvar və fevral ayları
çox yaxşı ideyadır. Çox insanlar razılaşır ki, Yaponiyaya getməyin ən yaxşı yolu aprelin əvvəli, oktyabrın sonudur. Çünki burada artıq temperatur çox mülayim olur, mild. Və çox, necə deyirlər, yağış olmur. Turistlərin əksəriyyəti Tokyo'ya gedir. Amma sən, məncə deyir, qədim şəhərlər, Kyoto və Naranı yaddan çıxartmamalısın. Tokyo'dan Kyoto'ya 3 saatda Shinkansen Super Express qatarı ilə gedə bilərsən. Əgər sən maşın sürürsənsə, yadda saxlamalısan ki, you have to drive on the left hand. Aha, yolun sol tərəfi ilə sürməlisən. Çox yoruldun, a hard day's touring, gəzdin və çox yoruldun günün sonunda. Bu zaman Yapon hamamına gedə bilərsən, Ofuro adlanan. Traditional Japanese hot bath, isti hamamdır. Bu hamama gedə bilərsən, qəşəng bir Yaponiya, Yapon yeməyi yeməmişdən öncə. Bizim mətnimiz bu qədər, indi isə suallara keçid alaq. On altıncı sual. According to the passage, choose the true statements. Düzgünləri seçirik. Getdik. You must learn to eat with chopsticks. Mütləq öyrənməlisən chopsticklərlə yeməyi. Xeyr. Düzgün deyil. Çəngəl bıçaqla istəyə bilərsən. İki. Your host will suggest you footwear for indoors. Aha. Evdə gəzmək üçün sənə ayaq bir geyimi verəcəklər. Təklif edəcəklər. Düzlü edəcəklər. Slippers. Üçüncü. The old capital city is Tokyo. Qədim kapital yəni paytaxt Tokyo'dur. Xeyr, Tokyo deyil. Orada Kyoto və Nara'ydı. Dördüncü isə the most suitable time, ən yaxşı vaxt, aprelin əvvəli, oktyabrın axırı orada yazılmışdı. Cavab olacaq D bəndi. 17-ci sual. Altına dirizləmin hansı mənası var? Altına xət çəkilib orada. Baxaq, altına xət çəkilib bu zəmin. Deyir ki, çox yaxşı ideyadır çöpstiklərlə yemək yemək. Əgər əgər onu idarə edə bilməsən çöpstikləri, deməli, nələri idarə edəməsən çöpstikləri, hər adam yiyə bilmir axı çubuqla. O zaman çəngəl bıçaqsın. Deməli, çöpstiks olacaq. Sonra 18-ci sual. Deməli, traditional evlərdə, yəni qədim evlərdə, ənənəvi evlərdə, bəli, ziyarətçilər gözləyir ki, onlar yer süfrəsində yemək yiyəcəklər. Ona görə A bəndi düzgündür. Burada açıqca yazılmışdı onun sözdən. 19-cu. Düzgünlük cavab verin, deyir. Answer the question. Getdik. Why should anyone take light clothes in summer? Kəs deyir, yüngül paltar götürməlidir. Cavab çox bəsitdir, çünki istidir hava. Düzdürmü? Hava isti olur yayda Tokyo'da, ona görə B bəndidir. The climate in the country is quite hot and humid. Çox hotdur, yəni çox istidir və çox mülayim olur hava. Sonra, məsələn, Y bəndində deyir ki, o qədər mild deyildi, yəni xeyr, mülayimdir. We can give you sky'ın nə əlaqəsi var, bu qışda olur. It's not a good idea, person. Bu əlaqəsi yoxdur, bu barədə hiç danışılmayıb. Bagaj limitini deyir, keçməməlisən. A bəndində də deyir ki, çoxlu paltar mağazası var, oradan al. Xeyr, onu da deməmişdi. 20-ci sual, after a long day of touring, tak ki, deyir, çoxlu gəzdin. Birinci neynəməliydin? Birinci biz dedik, axı, mütləq uzun bir Yapon, Yapon ənəsinə sadiq qalan hamamlara getmək olmalı, yəni təklif olunur. Birinci odur. Amma A-da yazılıb ki, birinci yemək yeməlisən. Xeyr, birinci dedi axı, hamama getsəz daha yaxşı olar. C bəndində deyir ki, ekspresən getməlisən, o əlaqəsi yoxdur. D bəndində deyir ki, ancaq soluna sürməlisən, xeyr. D bəndində də deyir ki, you should consider hava nəzər almalısın, xeyr. 21-ci sual. 21-də gəlin belə edək, daha asan görürük. Nisib cümlələri passive voice-a çevirmək olur. Getdik. Passive voice-a çevirilməsi üçün bir qayda olaraq tamamlıq olmalıdır cümlədə. O tamamlığı önə keçirmək olmalıdır ki, biz bunu passive voice-a çevirə bilək. Birincidir ki, Nemət feels powerful enough today. Nemət özünü çox yaxşı hiss edir.
Baxıram, fieldən sonra var mı tamamlıq? Yoxdur, sifət gəl. Getdik, bu deyil. İkinci də, which goods does the factory produce? Deyir ki, hansı malları, deməli, fabrika istehsal edir? Baxın, hansı malları istehsal edir fabrika? Bir dənə fikirləşin, bunu təsdiqə çevirik, çevirin. Çevirirəm mən sizin üçün. The factory produce for example, traditional goods. Görürsünüz, bu cümlənin tamamlığı var. Goods, traditional goods. Ona görə bunu çevirmək olar bən. İki. Üçüncü də, they support, dəstəkləyirlər. Nəyi? This report. This report önə keçəcək. Ona görə bu da var. 2, 3, 4-ə baxırıq. The birds were flying. Uçurlar, souls in the winter. Yəni, uçurlar sonra nə? Yoxdur, düzdür. Yəni, tamamlığımız yoxdur. Hara uçurlar? Cənuba. Yəni, nəyi uçurlar demirik ki? 5-ci də insanlar deyir ki, people say, insanlar deyir, nəyi deyir? Bakının, deməli, ən sənayeləşmiş şəhərlərdən biri olduğunu. Görürsünüz tamamlığı. Nəyi deyir? Yəni, bu cümlə özü başlı-başına tamamlıqdır. Ona görə 2-3-5 götürülməlidir. Adındır. Sonra, 22-ci sual. We cannot realize. Biz başa düşə bilmirik ki, students have done it. Which students have done it? Hansı, deməli, tələbələr bunu edib? Kimin tələbələri bunu edib? Düzdür. Whose? Whom deyə bilməri, çünki whom-dan sonra mübtəda gəlməlidir. Burada isə isim gəl. Kimi tələbələr bunu edib? Olmaz. 4. Who-dan sonra da adətən xəbər gəlir. Bu da deyil. 5-də də what kind-dan sonra of gəlməliydi. Əgər of gəlsəydi, bəli, o zaman 1-2-5 yazardıq, amma hazırki halda cavabımız 1-2. 23-cü sual. Aha, bu nədir? Ekvivalent cümlələr. Yəni, bunu tərcümə edirsən birinci cümləni. Bunu tərcümə edirsən. Aşağıdakılardan hansı ona uyğun gəlirsə, cavabı götürürsən. Məna cəhətdən. Bu ancaq mənadır. Burada qrammatika demək olar ki, yoxdur. I found that I couldn't easily swim a mile. Deyir ki, mən başa düşdüm ki, yəni mən bir mili belə asanlıqla üzə bilmirəm. Mil ölçü vahid. Deyir. I discovered that I could swim a mile with pleasure. Çox rahatlıqla sürürəm. Üzürəm, üzr istəyirəm. Üzürəm. Axı deyir, axı bir mil belə üzə bilmirəm. Burada deyir, rahatlıqla üzürəm. Pleasure, rahat, xoşbəxtliklə. Ona görə bir deyil. İkinci də, teaching to swim is very tough for me. Üzməyi öyrətmək mənim üçün çox asandır, çox çətindir. Tough, çətin. İndi burada öyrətmək demir axı. Bunun özü üzə bilmir. Ona görə iki deyil. Üçüncü də, I realized that swimming a mile was not tricky. Aha, mən başa düşdüm ki, üzmək o qədər də çətin deyil. Axı, çətindir, tricky çətindir, bu deyir çətin deyil. Axı, sən üzə bilmirsən. Dördüncü də, it was difficult for me to swim a mile. Mən üçün çox çətindir bir mil belə üzmək. Bəli, 4. Beşinci deyir ki, mən başa düşdüm ki, I understood that I could swim a mile with the inconvenience. Çox narahatlıqla sürürəm. Üzürəm. Çox narahatlıqla üzürəm. Bir mili belə. Düzdür, çox narahatlıqla üzür. 4-5. Inconvenience, narahatlıq, yəni özündən əmin deyil də. Sonra, 24-cü sual. Make up a dialogue. Düzgün dialogu seçin. Seçin. Ümumiyyətlə, burada bir məsələ görülür ki, adətən şəxs adları ilə başlayan bir cümlə ilə başlayasınız. Çünki oradan he yazılıb, he kimdir bilmirik. Mən bir ilə başlaya bilmərəm. Düzdür mü? Ya da 6 ilə başlaya bilmərəm. He kimdir? Ona görə John harda var, avtomatik olaraq 3-də. 3. Deyir mənə denən ki, John'un xasiyyəti necədir? To be like daxili, internal appearance, yəni üzdən görünməyən daxili xüsusiyyətlərdir. 3.
Sonra gelecek 4, o kifayet kadar quiet, sakit ve dost hoşlanmayan bir adamdı. Sonra automatic secondly yazılıb. Secondly ne demek? Yani ikinci sualını ünvanlayır. Ona göre mən bir yazıram. What does he like? O neyi hoşluyor? Neyi hoşluyor? Automatic 5. O, he likes going in for sports. O, sport idmanla məşğul olmağı hoşluyor. 5. Sonra 6. Whom does he look like? Look like olanda səndən görünüşü istəyir. Look like. Baxın, çox diqqət yetirin. To be like daxili aləmdir. Yəni, üzdən görünməyən look like isə xarici görünüşdür. 25-ci sual. Soldiers must defend their motherland. Okay. İndi getdik. Burada nə olmalıdır? Mm-hmm. 25-ci suala baxaq. Match the words to their definitions. Artificial, artificial süni deməkdir. Yəni, insan tərəfindən düzəldilən və yaxud da nəyinsə kopyası. Ona görə D bəndi. Made or produced to copy something, natural, not real. Yəni, real deyil. Bir D. Available. Available, yəni, hər kəs bundan çata bilər, ala bilər. Yəni, sən bunu ala bilərsən, götürə bilərsən, tapa bilərsən. Ona görə A bəndi. That you can get, buy or find. Obvious, obvious, açıq, aşkar, hər kəs görə bilər və hər kəs başa düşə bilər. Easy to see or understand. See. B bəndində enough for a particular purpose. Konkret bir məqsəd üçün kifayət qədərdir. Xeyr, bu deyil. Uyğun gəlmir. E bəndində giving sympathy or help. Kiməsə kömək eləmək? Xeyr, bunlar deyil. Belə. İzahımızın sonuna gəldik, çıxdıq. Ümid edirəm ki, bütün suallar sizə aydın oldu. Əgər yenə də hər hansı bir sualınız varsa, qaranlıq qalan nöqtə varsa, şərh bölməsində yaza bilərsiniz. Əmin olun ki, mən sizi cavablandıracağım. Sizə uğurlar arzulayıram. İnşallah istədiyiniz nəticəni qəbulda toplaya bilərsiniz. Çox sağ olun diqqətiniz üçün, minnətdaram.